Dünən Qarabağ Futbol Klubu Avropa Liqasının qrup mərhələsində Fransanın Nans klubu ilə oyundan sonra Qarabağın baş məhcisi Qurban Qurbanov ənənəvi mətbuat konferansı keçirib. Konferansın sonunda jurnalistlər oyunla bağlı Qurban Qurbanova Prezident İlham Əliyevin Twitter hesabından yazdığı təbrik tweetini oxuyublar. Qurban Qurbanov xəbərə Qarabağ Azərbaycandır şüarı ilə reaksiya verib. Qeyd edək ki, Qarabağ Fransanın Nans klubunu dünən Tofiq Bəhramov adına stadionda 3-0 hesabı ilə məğlub edib. Qarabağ Azərbaycan 3-0 qarabağ Azərbaycan.